Mənim Əli gedərkən həm dostum Mustafam var, Mehdim var, Muntadarım var, Əlinin ki oğlu var, Hüseyin var, Müştəba var, 5 dənəm var elhamdülillah. Mənim Allah subhanahu wa ta'ala bir sabır verdi qəlbimə, Həzrət Zeynəbin sabırından. 3 gün mən təziyə qurdum oğlum ki, burada kimsəni qoymadım yığlasın, həbsi salavat alə Muhammed və Ali Muhammed. Allahumma salli alə Muhammed və Ali. Həqiqətən də budur, yox mücamələ edirəm, əv mübaləğə edirəm həqiqətimdə. Kimsəni qoymadım yığlasın və özüm də durdum ayaqda xizmət etdim özləriyidən, yol göstərdim və indi də müstəhəddəm mən xizmət edim özlərinə, yoldaşlarına ki, annem oğlum ara yerlərindədir. Və neçə kərə rüyada görüblər özümdür sələqirəm nənəmə, mən ara yerdəyəm, bilirəm nənəm nedir, bacılarım nedir, uşaqlarım nedir, babam nedir, bilirəm, hapıyızı mən görürəm. Allah subhanə və teala hətta razı olsun bizdən. Həzrət-i Zahra, imam sahib-i zaman hətta razı olsun bizdən. Və istəyirəm nənələr alsın bu dərsi. Yəni gerçəkdən dirəm bu hərəkətləri. Nənələr alsın bu dərsi. Yarım uşağın saxlamasın, uşağından dəfə etməsin, bu dünyada sənə nə deyəcəkdi uşağı? Fə Zeynəbi yayıq, Fatımi yayıq, Ali basit bir Qurban. Və deyəmişəm də bu həkəti, milyon Ali var isə qurban edərəm özünü kəlimət Aliyyən Vəliyyullah tabit qalsın. Kəlimət Aliyyən Vəliyyullah basit deyil, gəliblər məhv etsinlər, gəliblər şianın məthəbini kəssinlər, gəliblər şianı vursunlar, şianın da bir suçu yoxdur. Bəs kəlimət Aliyyən Vəliyyullah. Aliyyən Vəliyyullah da kifr döydü. Əl-müminunə bağzuhum əvliyəu bağz. Əntə vəliyyi və ənə vəliyyuhə və həzə vəliyyi. Nəçin gərək biz Aliyyədən düşmandılar? Bunu istirik biz. Fəl-həmdülillah biz bu dünyada ki fəxr edərik, Ali ibn Əbi Talibin yolundayıq və Fatımat-ı Zəhranın yolundayıq. İnşallah duaya ehtiyacıq, bizi tabit qoysun bu yolda və hər nənələrdən səhətim bacılarıma, nənələrimə, hər yerdə işlisiniz məni. Azərbaycanda olasınız, Türkiyədə olasınız, bu yolu tutun. Tarabəs bir Şir məsələsi, Döqbəs İraq məsələsi, Döqü Yəmənə baxın, Suriyəyə baxın, Bəhrinə baxın, Eyid-i İraqa baxın, İranla müharibə edirlər. Harada sən, harada Şeyx Əhməd Şəhətə dinə dəvət edən kimsələr idi. Birinci şəhid öz oldu, nə şükür şəhid oldu? Əssəf etdi, yox, valla əssəf etmədi. Biz də əssəf etmərik. Biz hələ Allahdan səhət, quvvət istəyirik ki, bizə versin bu şəhidlərin, balaların bəsləyəqin yollarına yetirəqin inşallah.